soruşursan ki ben sevirsen. Ha, sevirim. Hem de çok sevirim. Özümden de çok sevirim. Elnara. Kızım ne oldu burada? Dermanına baktım. Dermanını getir ki. Bu saat. Valla ben hiç ne eləməmişəm. Ben içeri girəndə o kadın kaçtı. Siz onu tanıyırsınız? Yok. İnanın ben onu ömrümdə birinci dəfəydi görürdüm. Bunların hamısını izahatınızda yazarsınız. Yaxşı. Sen elə bilirsən belə danışmana canı qurtaracaqsan. Nazım doktor, xahiş edirəm siz qarışmayasınız. Biz özümüz bütün məsələləri həll edəcəyik. Necə yəni Rafiq müəllim seçəcək? Şirkətin qanunları belədir. Əgər işçilər rəhbəri müəyyən eləyə bilmirlərsə, onda Rafiq müəllim Qadınlar Birliyinin sədrini təyin etməlidir. Daha məsələ aydındır da, Rafiq müəllim kimi seçəcək. Hər halda təzə arvadını qoyub, bizi seçməyəcək ki. Dilbər xanım, Birliyin sədrini seçmək çox vacib məsələdir. Onu bu yolla seçmək düzgün deyil. Rafiq müəllim sizin hərənizə bir layihə verəcək. Kim o layihəni uğurla həyata keçirsə, həmin adam da Qadınlar Birliyinin sədri seçiləcək. Neçə illərinə bu şirkətə həsr edən insan bilir də kimi seçmək lazımdır. Yoxsa sən atama güvənmirsən? Hə, Nəzrin? Fuat, Rəşad da qeyrətli oğlandı ha. Qeyrətlidir. Nə olar? Olsun qeyrətli. Kimin qeyrətli olduğunu mən ona göstərərəm. Tutaq ki, getdim. Bir dənə sən vurdun Rəşada, birini də Rəşad səhv vurdu. Sonra bundan hər şey düzəldi. İndi nə deyirsən? Oturup burada gözlüyüm kimse gelip benim gayretimi koruyacak. Fuat tez karar verirsen sen. Sen telesme. Rəşad da ailesi de karşında diz çökecek. Ben sana söz deyirim. Sağ ol kızım. Sevdiğim insan var idi. Ayrıldıq. Cavanlıqda hamı səhv eləyir kızım. Olan olub, keçən keçib. Sir deyilsə, niyə ayrıldınız? Özümə görə valideynləri istəmədim mənə. Hərdən böyüklər də səhv eləyir bala. Nə eləmək olar? Ayrılmasızsa, deməli belə məsləhətdir. Amma indi mənə çox çətindir. Həyatda nə baş verirsə, bilib olmalıdır. Həmişə dərdimi içimdə saxlamışam. Dərdini içimdə saxlamışsan, sən özünə ziyandı bala. Bəlkə qabağına ondan yaxşısı çıxacaq. Hı.
Sen deyəsən məni yaxşı tanımamsan. Yaxşı tanıyıram deyə səninlə işləmək istəyirəm. Əgər sən məni tanısan bilərdin ki, Novfel heç vaxt səndən işləməz. Yaxşı tanıdığıma görə bilirəm ki, Novfel razılaşacaq. Onda daha da yaxşı tanı. Onu bil ki, Novfel hər qapıda yal dilənən it deyil. Ağıllı olmaq lazım Novfel. Ağıllı. Novfel, keçmişə ilişib qalmaq xarablası yığı kimi. Nazım doktor, bu məsələni ətraflı araşdırmalıyıq. Rəisində kömək lazımdırsa, mən hazıram. Həstəxanaya gəlib gedənlərin hamısını siyasət sizə verə bilərik. Nazım doktor, öz aramızda kim adam boğmağa gələndə gəlib qeydiyyatdan keçər? Deyəcək ki, mən filan kəsi boğmağa gedirəm. Düz işsə, bax başımı itirmişəm. Amma bunun nəsə bir yolu olmalı da, mütləq bir şey fikirləşməliyik. Tapdığın şəkildir. Sən mənim işimə burnunu soxma. Sən özünə layiq biləndən sonra yox. Məni bacı-bacı deyən sən idin, hə? Bacı deyirdim də, ögeyana demirdim ki. Nəysə, keçək əsas məsələyə. Niyə burada bütün qərarları Rafiq müəllim verir? Bəlkə ona görə ki, Rafiq Ziyadxanlı. Yəni, mənim sevimli həyat yoldaşım bu holdingin sahibidir. Bu şirkətin qurucusu bizim babamızdır. Onun nəvələri kimi bizim də söz deməyə haqqımız çatır. Ay, bu şəxsi söhbətlərdən yuxum gəldi. Biz ciddi holdingi, əzizlərim. Kim kimdən nəyini bölüşə bilmir, kimi bölüşə bilmir, gitsin şirkətdən kənarda həll eləsin məsələlərini. Sən elə bilirsən ki, mən zəifəm? Qəti, əslində gücümüzə güc qalmaq istəyirəm. Teymur, mən o qədər yolmaz maliyam ki, səni kimi bir zibillə iş görürüm. Qulaq az. Mən səni tanıyıram deyə, dediyin bütün sözləri təhqir saymıram. Məncə say. Kəmin işlədə, mənim də işlədə. Teymur, sən yaman çox danışasan. Yaxşı fikirlər, uzmazsan. Bax, deyiləm sənə. Sənin üstündən tank kimi keçərəm, baxa-baxa qalarsan. Onsuz da geçdə Sanvız Nofəlin kim olduğunu biləcək. Səbir yazılmaq lazım. Sən nə yüzlə adamsan? Niyə zəng eləmsən? Rəşad, haradasan? Görüşməliyəm səndən. Niyə sən söz çatmır sənə? Mən səni görmək istəmirəm. Amma mən səni görməliyəm, vacib sözüm var. Bura bax. Bundan sonra məndən sevgili aşıq rolünü oynama bildin. Rəşad, xəyalə barədə danışmalıyıq. Nə olur xəyalə? Gələrsən, bilərsən. Açar necə tam? Sənlik deyil. Yuxu deyirəm, yəni, belə şeyləri bilirsənsə mənə deyirəd, balaca qardaşına. Ay, balaca qardaşım, ged o tərəfdə oyna. Sübut elədim sənə. Gördü ki, deyirdim ki, evində şəkilin var. Nə oldu bəs?
Demedin ama. Şekil necə tapmışsan? Əziyyət çəkdiniz baba. Deyərdiniz mən süzərdim. Əziyyət vermək istəmədim bala. Heç bir əziyyəti yoxdur. Yox oğlum. İndi heç adamın öz evladı əziyyətini çəkmək istəmir. Biz bunları danışmışıq axı baba. Mən istəyirəm ki siz mənim yanımda olasınız. Siz də mənim bir böyüyüm. Min budaq olasan bala. İndən sonra nəsə lazım olsa mənə deyin. Əziyyət çəkməyin. Yaxşı baba. Utandırırsan məni. Elə deməyin. Bu mənim borcumdur. Mən də özümə bir çay süzüm gəlirəm. Yaxşı? Dayı, dünya görmüş adamsan, səndən bir şey soruşum. Soruş, bilsən deyərəm. Bir tanışım var, onun başına bir iş gəlib. Məsləhətə ehtiyacı var. Sadiq, şolak işin varsa deyərəm dayı. Yox, mənim heç nə yoxdur. Deyirəm, əgər bir işin dağılın varsa deyirəm, bir dəyək. Bizdən qorxusu yoxdur, əsas oldu ki, ağacın xanım verməsin. Yox, orada mənim heç nə yoxdur. Tanışımın başına gəlir. Hə, de görək nə olur, yaxşı. Hə, nə deyəcəydin, təzirəm? Baxdım azdır. Rəşad, əvvəlcə başqa söz deməliyəm sənə. O nə sözdür, telefonda deyə bilməzdin. Bunları elə danışma, bir gör nə deyirəm. Biz indi xəyal haqqında danışmalıydıq. Mütləq deməliyəm bunu sənə. Ya belə eləyək də, artıq istəyirəm, sözü deyək. Rəşad, sənə qarşı hisslərim ölməyib hələ. Mən hələ də səni... Salam xanımlar. İndi Rafiq müəllim gəlib hər şeyi aydınlaşdıracaq. Səhv edirsiniz. Rafiq müəllim işinə hisslərini də qatacaq. Ona görə mən onun düzgün qərar verəcəyinə inanmıram. Belə deyə də, əgər hisslər güclüdürsə, hər yerdə özünü göstərəcək nəzrin. Yəni, bu mənada sənə razıyam. Yəni, sən indidən razılaşırsan ki, bu vəzifəyə bu işdən başa çıxmayan seçiləcək, hı? Xanımlar, Rafiq müəllim peşəkar adamdır, işinin də ustasıdır. Ən doğru qərar verəcəyinə də əminəm. Kimdir ki o tanışan? Tanıyıram. Yox, tanımırsan. Yaxşı, onda danış, danış görə nə olur. Deməli, o oğlan gedib öz şəklini bir qızın evində görüb. Oğlan o qızın evində nə gəzirdi ki? Nə bilim, təsadüfən. Necə, təsadüfən? Yəqin qızın dalınca gedib, ya qızı ötürməyə gedib, o? Yox, təsadüfən. Sakitliyi nə yaxşı imiş əhəmə rahat. Həmşə uşaqlarla bir problemimiz olub. Qaçaqasına keçib ömrümüz. Sakitliyi öz içində tapmırsansa, sükut dəhşət olur. Yaxşıdır, darıxma. Allah qoysa qoy, bütün işləri yoluna qoyaq. Buradan çıxandan sonra, Sənə gedərik gəzməyə. Mən uşaqlarımı istəyirəm. Səncə o qız oğlanı sevir? Münasibətlərdən asılıdır. Necədir ki münasibətləri?
yaxşıdır. Yani böyle de tanış kimi. Tanışdılar. Tanış cürbəcür olurdu. Necə tanışdılar? Kız yeri gələndə oğlana kömək eləyir. Yani belə, eğer buna yaxşı münasibət demək olarsa. Deməli, sən ged o dostluğa de ki, o kızın ondan hoşu gəlir. Ne danışırsan? Ne deyirsən? Mən sənin üzünü belə görmək istəmirəm. Ne var elə demə? Necə deyim? Kifayət qədər sən demirsən. Daha səni eşitmək istəmirəm. Görmək belə istəmirəm. Xəyal haqqında deyəcəyim var idi sənin, ha? Nə olur, mən də başa düşürəm. Səni bura gətirmək üçün başqa çarəm yox idi. Mən belə başa düşürəm ki, mən o boyda yolu boşu-boşuna durub gəlmişəm, ha? Dolamısan məni. Sən sevirəm. Qələt eləyirsən, mənə sevirsən. Səndən nə əcəb bizi yad elədin? Mənə fidan lazımdır. Mən onu necə tapa bilərəm? Gəldim mən deyərəm. Hə, gəldim. Ne oldu? Hara gidiyorsun? İşlerim var. Ama neyse... Mənə elə gəlir ki, sən bu otağı mənə görmək üçün gəlirsən. O sənə elə gəlir. Bu mənim işimdir. Bu otaqda yaman çox işim olur. Çoxdan yoxa çıxmışsan. Sən axtarırdın. Mən nə qədər deyim ki, mən sizin adamınız deyiləm. Bizim adamızsan. Amma bu dəfə başqa iş üçün gəlmişəm. Sözümü deyə uzatma. Fidan. Onlardan çəkmə! İnan ki, sizinlə söhbət eləmək çox xoşdurum. Hər dəfə sizdən nəsə bir şey öyrənirəm. Amma inana bilmirəm ki, sizin kimi bir insanım. Necə ola bilər ki, qocalar evini atsınlar? Nəvələrim bir şeydilər, mənə belə qoymazdılar. Onlar hamıdan əzizdir mənə. Bağışlayın. Deyəsən, yadınıza saldım. Narahat olma, bala. Onlar bir dəqiqə də olsun yadımdan çıxmır. Nazım doktor, uşaqlar mühafizəsini də danışdırıblar. Amma deyib bir şey görməmişəm. Tapılmağına ümid yoxdur, o deyirsiniz. Ya, ya, Nazım bəlim. Bu işi ciddi araşdırmaq lazımdır. Biz gələk kamera görüntülərinə də baxaq. İndi bura təmizləyibdi, ona görə gəldim. Sən mənə deməyəcəksən, nə sevdiyim? Sən başqa sualın yoxdur. Hər sualın öz cavabı var, mən cavab gözləyəm. Hər sualın öz cavabı olsaydı, həyat maraqsız olardı. Nə demək istəyirsən ki? Demək istəyirəm ki, yaşa və gör. Darıxma. Vaxt gələcək, o qızı gətirəcəm, qabağında diz çökəcək. Bax, bu yaxşılıq. Heç o yadımdan çıxartmaram. Qorxma. Qoyma arx yaddan çıxardasan. Sən də necə lazımdır intiqamı alacaqsan. Hə, mən necə intiqam alacağımı bilirəm. Borclu qalmağı sevmirəm. Borclu qalmazsan.
narahat olma. Kulağa as. Sənə kömək eləmək istəyirəm. Sən buradan çıxıb getsən, mənə ən böyük kömək eləmiş olacaqsan. Yoxsa məcburam səni böyle küçüyü qaldırıb çırpım yerə. Səncə, Fidanı vurduğu videonu kim göstərir qıza? Nə video? Sən haradan bilirsən o videonu? Sən elə bilmirsən ki, mən hər şeyi bilirəm. Hər şeydən xəbərim var. Mən bilməyən şeyə qurt düşərəm. Yaxşı, mən səni nigaran qoymayacağım. Videonu Fidan'a Fuat göster. Fuat, Fidan, Fidan, Fuat, F, F. Yəqin ki, Dilber xanım vəziyyəti sizə başa salıb. Ha? Bilirsiniz, benim için de bu kararı vermek çok çətin oldu. Çünkü namizədlərin üçü de benim ailemin üzvüdür. Ağlım ve hislerim bir-birine zid fikirler deyirdiler. Ancak düşünürüm ki, ədalətli karar verə bilmişim. Nazım doktor, uşaqlar bir şey tapıb. Ne tapıb? Kim olduğunu bilindi. Onu siz deyəcəksiniz Nazım doktor. Olar mən kompüterdən istifadə edeyim? Şüpheli budur. Baxın, yada salmağa çalışın. Bu kadını tanıyırsınız. Onda gözümə baxa baxa deyin ki, səni sevmirəm. Bırak, mən işləyim. Demeyeceksen sen. Bırak, ben gelirim. Sevmirəm. Heç vaxta sevməmişəm. Biraz səmimi olduq. O demək deyil ki, sevirəm. Yaxşı. Bəs onda mənim şəkilim sənin evində neynir? Kamerada gördüğünüz o kadını tanıyırsınız. Ne baksa, haradasa görmüşsünüz. Senin de hoşun gelecek babadan. Asıl senin adamın. Doğru da. Tek el olsun. Şimdi gidip seni tanış edeceğim. Çok uzatmak istemiyorum. Ben sizinle işlemeye razıyam. Sadık onunla soruştu ki, eğer beni sevmirsen sen, benim şeklim senin evinde ne gezir? Bu bilirsen ne demeydi? Ennare öz evinde Sadık'ın senin erbin şeklini saklayır.